O bayraq kimin qapısına asılır, o evə şəhid gəlir. Bir şəhid anasının göz yaşları içində dediyi bu kəlmələr boğazlarda düyünlənib qalır. Vətən sağ olsun deməklə təsəlli verə bilirsən sadəcə. Oğlunun şəhid gəldiyi günü təsvir etməkdə çətinlik çəkən ananın kədər dolu sözləri izləyiciləri də kədərləndirib. Öz-özümü inandırmaq istəmədim. Bütün qohum, əqraba, qonşular hamısı tökülüşdü bura. Bu bayrağı artıq qapıya asanda mən bildim ki, balam şəhid gəlir. Deyirlər mənə ki, sakit ol, Akşin yaralıdır, gələcək. Deyirəm ki, bu bayrağı mənim qapıma asıblar. O bayraq kimin qapısına asılır, o evə şəhid gəlir. Qeyd edək ki, Akşin Novruzov 1998-ci il avqustun 15-də Bakı şəhərində anadan olub.